Baxın, düz dırnağın bitişindən başlayıram çəkməyə. Fikir verirsiniz, açıldı. Əliniz daim orada olmalıdır ki, onu sıxıb saxlayasınız. Ya da ki, altına o bayaqları içindən çıxartdığımı vurmayın. Amma yenə də yəni agresivdir də, yəni bu sırf belə deyək, vıkladma üçün daha yaxşıdır. Sadəcə biraz ehtiyatlı olmaq lazımdır. Alt hissəni nə qədər nazik qoysanız, o şablon ucunun açılmağı bir o qədər əhəmiyyət kəsb eləməyəcək. Tam profesional formadır. Baxın, özü deyir ki, hardan hara qədər qoymalısınız geli. Mən də heç artıq bir şey qoymuram. O nə göstərir, onu eləyirəm. Bunun üçün alim olmağa gərək yoxdur. Lav, çox sağ olun, minnətdaram. Qızlar, zəhmət olmasa canlını bəyənin və paylaşın. 368 nəfər var. Məncə maraqlıdır ki, izləyirsiniz. Ona görə xahiş edirəm, canlını bəyənin və paylaşın. Kim istəyir, ekran qaydı eləyə bilər, qrupa atmamaq şərti ilə. Kursla bağlı suallarınız varsa, Nika Nils kursları Instagram səhifəsinə müraciət edin. Orada mənim nömrəm də var. Birbaşa özümlə əlaqə saxlaya bilərsiniz. Gördüyünüz kimi geli hər tərəfə bərabər şəkildə payladım. Niyə? Çünki mən bu dırnağı sıxacağım. Xanımda mindal qısa olduğuna görə ucunu yığdım, stilet kimi elədim. Əgər uzun olsaydı ucunu bir balaca açıq qoyacaqdım. Qoyun aparata, 20 saniyə sonra verin mənə. Sıxanı ver mənə. Sıxan haradadır? Hə, burada. Bir də onun içindən şükürlər. Hə, burada var. Ondan da istəyirəm. Bundan şey istəyirəm. Alarıq. 20 saniyə keçməməlidir. Qızlar, zəhmət olmasa canlını bəyənin və paylaşın. 413 nəfər var, amma hələ bəyəni sayı azdır, paylaşan azdır. Yenə deyirəm, baxırsınızsa deməli maraqlıdır. Maraqlıdırsa artıq siz də nəsə eləməlisiniz. Baxın, bu hissədən qoyuram, tam bu hissədən, burdan yox, sırf bu iki silindirlərdən qoyuram və sıxıram. Artıq mən əminəm ki, şablonu burdan çıxardandan sonra bu dırnaq qopmayacaq. Ehtiyatla şablonu buradan çıxardıram. 20 saniyədən sonra. Aha, bəli. Bu tərpənməyəcək də, hə? Yox. Sadəcə olaraq incə-incə buradan şablonu çıxartmaq lazımdır. Vəsəl, şablonu çıxartdıq. Bu da gelimiz. Bu padloşqadır hələ, hazır deyil. Gəlin bu şablonların istifadəsinə. Yenidən istifadə eləmək üçün, qızlar, bircə saniyə məni gözləyin, gəlirəm. Əgər bir xanımın bir dırnağı deyək ki, budursa, bunun mütləqdir ki, o birisi dırnağı da burazmerdə olacaq. Bunlar da bir-birinə yaxın olacaq. Yəni, şablonu itkiyə verməmək üçün alışqanı götürürsünüz, bir balaca kənardan istilik verirsiniz. Amma yandırmırsınız da, yəni incə-incə. Başlayırsınız yavaş-yavaş, yavaş-yavaş açmağa. İncə-incə-incə-incə-incə-incə-incə-incə-incə açırsınız və bunu digər dırnaqda bir də istifadə edirsiniz. Bu qədərini açdınız, bəsdir. Yerdə qalanını açmasanız da olar. Qoyursunuz başqa dırnağa. Gətir bura quzum, müsəlini. Deyək ki, güya manikür eləmişəm də. Keçirdirsiniz bura, ölçürsünüz, biçirsiniz, yenidən taxırsınız və istifadə edirsiniz. Məsələn, bunu da qoyduq bir qırağa. Keçək buna. Yenə sıxıram. Və bunu yerləşdirirəm dırnağa. Uç hissəsindən ehtiyatla, ara məsafəsi saxlaya-saxlaya. Vəsəl, qoy aparata. Gəl, zəhv.
Laf aşağıdaki sürmənin içindədir. Nasıl yoxdur? Su gəlmir. Gəlir. Niyə də? Qızlar canını bəyənin, zəhmət olmasa paylaşın. Boyada